Salam, hörmətli tamaşaçılar. ETV Xəbərin saat 8-i olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmətlidir. Prezident İlham Əliyevin Özbəkistana dövlət səfəri çərçivəsində geniş tərkibdə görüş keçirilib. Görüşdə Azərbaycan dövlət başçısı səfəri həqiqətən tarixi səfər adlandırıb. Prezident İlham Əliyev bildirib ki, biz münasibətlərimizin gələcək hər tərəfli inkişafının əsasını qoyuruq. Geniş tərkibdə görüş başa çatdıqdan sonra Azərbaycan Prezidenti İlham Əliyevin və Özbəkistan Prezidenti Şavkat Mirzəyoyevin iştirakı ilə Azərbaycan-Özbəkistan sənədlərinin imzalanması mərasimi olub. Azərbaycan Respublikası ilə Özbəkistan Respublikası arasında strateji tərəfdaşlığın dərinləşdirilməsi və hər tərəfli əməkdaşlığın genişləndirilməsi haqqında bəyannaməni Prezident İlham Əliyev və Özbəkistan Prezidenti Şavkat Mirzəyoyev imzalayıblar. Daşkənddə sənədlərin imzalanması mərasiminin ardından hər iki ölkə lideri mətbuata bəyanatlarla çıxış ediblər. Çıxış edən Özbəkistan Prezidenti Şavkat Mirzəyoyev bildirib ki, bizim ümumi səylərimiz və daha yaxınlaşma istəyimiz sayəsində Özbəkistan ilə Azərbaycan arasında münasibətlər açıq, geniş, əhatəli xarakter kəsb edib. Ticari, iqtisadi, parlamentlər arası, mədəni, humanitar və regionlar arası əməkdaşlıq fəallaşıb. Bir daha demək istəyirəm ki, bu dəfəki danışıqlar göstərdi ki, biz xalqlarımızın mənafeyi naminə qarşılıqlı fəaliyyəti bundan sonra da hər tərəfli möhkəmləndirməyə hazırıq deyə Özbəkistan Prezidenti qeyd edib. Öz növbəsində Prezident İlham Əliyev səmimi qonaqpərvərliyə görə Özbəkistanlı həmkarına təşəkkürünü bildirib və bu ölkəyə səfərinin Daşkəndin mərkəzində ümummilli lider Heydər Əliyevin abidəsinin onun adını daşıyan meydanın və gözəl parkın açılışı ilə başlamasını əlamətlər bir hadisə adlandırıb. Fikrimcə, bu həqiqətən sıçrayış xarakterli səfərdir. Çünki müzakirə olunan mövzuların həm mahiyyətinə, həm formasına, həm məzmununa bizim gəldiyimiz qərarlara əsasən bu səfər və razılaşmalar münasibətlərimizin gələcək inkişafı üçün əsas olacaq deyə Prezident İlham Əliyev qeyd edib. Dövlət başçısı Azərbaycanın öz ərazi bütövlüyünü bərpa etdiyi dönəmdə Özbək xalqının və Özbəkistan Prezidentinin Azərbaycana göstərdiyi dəstəyi də xüsusi vurğulayıb. Davam edirik. Qarabağ Dirçəliş Fondu və Azərbaycan Banklar Asosiasiyasının birgə təşkilatçılığı ilə Şuşada Qarabağın dirçəlişi mövcud çağırışlar və yeni imkanlar mövzusunda işgüzar görüş keçirilib. Görüşdə bank sektorunun çevikliyi, rəqabət qabiliyyətliyi və innovativliyi nəzərə alınaraq iyanə mədəniyyətinin təşviqi, böyük qayıdış prosesində əhalinin sosial rifahının yüksəldilməsi və biznes imkanlarının stimullaşdırılmasında bankların rolu qeyd edilib. Həmçinin Şuşanın resurs və infrastrukturuna əsaslanan investisiya və işgüzar potensialının təhlili Qarabağda dövlət özəl sektor tərəfdaşlığının imkanları, Qarabağda mədəni tarixi abidələrin bərpası məsələləri müzakirə olunub. Bugün burada Qarabağın və xüsusən də Şuşanın dirçəlişi, bərpası istiqamətində aparılan işlər barədə maraqlı fikir mübadiləsi oldu. Bundan başqa Şuşanın, belə deyək, iqtisadi fəallığının, Şuşada gələcəkdə dövlət özəl tərəfdaşlığının təşviqi və inkişafı istiqamətində də müvafiq işlərin aparılması müzakirə olundu. Azərbaycan Respublikasında fəaliyyət göstərən bütün kommersiya banklarının rəhbərləri bu görüşdə iştirak edirlər və onlar öz təklifləri ilə çıxış etdilər və düşünürük ki, bunlar davamlı olacaq və bu görüşün nəticəsi olaraqdan banklar tərəfindən həm iyanə mədəniyyətinin təşviq edilməsinə, zəruri olan iyanələrin edilməsinə, eyni zamanda da Qarabağın və Şuşa dövlət qoruğunun bərpa edilməsi prosesinə yaxından iştirak təmin ediləcəkdir. İTV xəbərə baxırsınız. Türkiyədə meşə yanğını başlayıb, təbii hadisə Muğla əyalətində qeyd alınıb. Marmaris rayonunda meşəlik ərazidə 3 fərqli ərazidə eyni zamanda naməlum səbəbdən yanğın başlayıb. Qeyd edilir ki, yanğının əhatə dairəsi küləyin təsiri ilə sürətlə artır. Aidiyyatı qurumlar yanğını nəzarət altına almağa çalışır. Təhlükəsizlik tədbirləri çərçivəsində yanğın yerinə məmurlardan başqa heç kim buraxılmayıb. Məlumata görə bölgəyə gedən bütün yollar bağlanıb. Türkiyənin kənd təsərrüfatı və Meşəçilik Naziri Vahid Girişçi, Daxili İşlər Naziri Süleyman Soylu bölgəyə gedib. Kənd Təsərrüfatı və Meşəçilik Naziri qeyd edib ki, yanğın yerli vaxtla ötən gün saat 20:02-də başlayıb, saat 20:10-da əraziyə şəxsi heyət və xeyli sayda texnika cəlb olunub və yanğının söndürülməsinə başlanılıb. Hindistanın isə bəzi ərazilərində
Belə hörmətli tamaşaçılar, növbəti saatda yenidən görüşəcək. Hələlik.